أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والصلاة والسلام على نبينا محمد وعلى آله وأصحابه أجمعين رب اشرح صدري ويسر لأمري واحلل عقدة من لساني يفقه قولي Allahümme allimne ma yenfa'na ve anfa'na bima allemtena ve zidna ilma emme ba'd. Değerli Müslümanlar, bir daha sabahınız hayır olsun. Sizi Allah'ın salamıyla salamlayarak deyirem. Esselamu aleykum ve rahmetullahi ve berekatuhu. Örmetli grup iştiraşçıları, e, yeniden dersimiz devam ediyor. Allah'ın gözəl adlarının təfsiri adlı kitabından silsilə dərslərimizin 16-cı dərsimdəyik. Əgər e, üzr istirəm 36-cı dərsimdəyik. 36-cı dərsimiz eee e, Allah Subhanahu taala'nın gözəl adlarından olan El-Qahhar adı haqqında olacaq. El-Qahhar burada ərəbcəsi də yazıda yazılmışdır ki düzgün tələffüz olunsun. Düzgün tələffüsə çox diqqət etmək lazımdır. El qahhar. El qahhar sözünün lüğəti mənası yenilmaz güc, müzəffər, qalib gələn. Ən dolğun mənası budur. Qalib gələn, müzəffər. Bu Allah Subhanahu taala'nın adlarının içində olması, bu adın olması Allah Subhanahu taala'nın əzəmətini bildirən adlarındandır. Çünki biz bu adlara bir-bir e, baxdıqda görürük ki, bəzi adlar Allah Subhanahu taala'nın əzəmətini, bəziləri rəhmatini, bəziləri qayğıkeçliyini bax bu şəkildə adlarının hərəsinin özünə görə öz e, silsilə e, necədirə bölümü vardır. Bu adı isə onun e, əzəməti və intiqam alacaq bir adına gəlir. İntiqam alacaq. Qalib gələcək. Bu ad möminlər üçün nə fayda verir? Biz bir həyat yaşayırıq ki, istər istəməs bu həyatda zənginlərdən, vəzifəlilərdən golu güclülərdən bəzən məzlumlar əzab görür. Bəzən bunlar hədlərinə aşırlar, kimlərəsə zülm edirlər. Necə ki, insanlıq tarixində bu dəfələrlə təkrar-təkrar görünüb -təkrar görünmüşdür. Məsələn, eee Musa alayhis salamın dövründə Firavun zənginlikdən o qədər həddini aşmış ki, mən Allaham demişdir. Və gücündən o qədər həddini aşdı ki, gücün çoxluğundan bir xalqın kişilərini öldürdü, qadınlarını özü üçün götürdü. Baxın, o xalqın namusuna da təcavüz etdi, haqqlarına da təcavüz etdi, hələ Allahun haqqlarına da təcavüz etdi. Bax zənginlik, güc bəzən insanı bu vəziyyətə gətirir. Nə olursa olsun Allah Subhanahu taala bax bura da onu deyir. Əl-qahhar. Yəni müzəffər mənəm. O sultanlığını bir az sürsün. Bir müddət. 50 il, 100 il və yaxud da ki, daha çox yaşasın, 1000 il və yaxud da ki, Allah Subhanahu taalanın yaşama müddətini pozsa belə. Yəni Allah Subhanahu taala yaşamanı bəzən pozur, İblis isə Allahın istədiyi qədər zaman verir. Təsəffül edirsinizmi? İblis dedi mənə vaxt ver. Allah Subhanahu taala dedi vaxtımı? Sən məndən vaxtımı istəyirsən. Sənə o qədər vaxt verərəm ki, yaratdıqlarımın içində nadirlərinə belə vaxt vermişəm. Baxın Allah Subhanahu taala İblisə dünya durduqca duracaq bir ömür verdi. Allah üçün nədir ki? Allah qatında nədir ki o? Ənində sonunda Allah qalibdir. Bilirsinizmi? Allah Subhanahu taala üçün zamanın çoxluğu mühüm deyil. Niyə? Allah Subhanahu taala şeytana Allah özü bilir, bəlkə milyon illik vaxt verib. Amma o həyəcan ki var mən bir gün öləcəyəm. Hələ o iblisə və onun ordusunda olanlara o bəsdir. Baxın, iblisə milyon illər bəlkə yaş verilmişdir. Yaşa, dünya durduqca yaşa. Amma öləcəksən, hesab vardır. Səndən intiqam alacağam. Bax bu duyğu, bu qorxu iblisə fir ona nə muruda bə bütün zalımlara bəs edir ki onların yadına düşəndə ki Allahın huzurunda hesab verəcəyəm həm alçalaraq həm cəza görərək bax insanın burunundan tökülür dünyada gördüyü zövq. Dəyərlı müsəlmanlar bizə bilirsinizmi nə qədər ibret var burada? Çünki biz şeytandan, Firavondan, Namruddan danışdıq. Bəzən biz özümüzlə, öz çapımızda, kiçik çapda belə bir həddi aşmalar edirik. Ya e, əlimizin altında olanlara qarşı və yaxud da ki dostluqda və yaxud da ki qonşuluqda olur ki, bəzən həddimizi aşırıq. Həddi aşarkən vəzifəmiz, gücümüz e, və yaxud da ki maddi durumumuz bizi aldadır. Ona görə mömin ayıq olur. İnsan belə xətaya düşə bilə, əlbəttə mümkündür. Mömin ayıq olur. Tez özünü islah edir və tez vəziyyəti ələ alır. Hətta səhabə öz xidmətçisini vuraraq zəncinin balası deməsi ilə Rasulullahun ona sən cahilsən, bu söz nədir özündən zəyifə deyirsən. Bu sözü eşidən səhabə öz köləsinin ayağının altına üzünü qoyur uzanır yerə üzünü dayıyır saqqalını dayıyır yerə dir ayağını qoy o biri yanağıma ayağını qoy o biri yanağıma mənim üzümdən keç mənə haqqını halal et Allah haqqına subhanallah baxın həddini aşması ilə özünü yığcamlaması toparlaması eyni oldu Baxın belədir dəyərli müsəlmanlar. Şeytan insana təkəbbür verdikdə azdırır və bəziləri Firavun kimi sonuna qədər azğın gedir, möminlər isə tez ayrılır. Ona görə də Allah Subhanahu taalanın El-Qahhar adı, yəni müzəffər adı bizə qorxu verir. O bizi islah edir. O bizim özümüzə çəki düzən verməyimizə saxlayır. Dəyərli müsəlmanlar, Allah Subhanahu taala məhşər günü bütün varlığı, mələkləri, cinləri, insanları, heyvanları hamını hesaba yığacaq. Çünki o Malikiyaumiddin. Din gününün sahibidir. O ora yığdıqda baxın belə səslənəcək. Anel Malik. Aynamulukul ard. Məlik mənəm. Kral böyük rəhbər, söz sahibi, güc sahibi mənəm. Xan yerin güc sahibləri. Xan hansı Allahın huzurunda, səcdə vəziyyətində Firavun da, Namrud da, İblis də. Hamısı orada. Başlarını yerə çökmüş məzlum qorxu içində titrir əsir adını belə unutacaq dərəcədən qorxunun içindədir. Niyə? Çünki intiqam günüdür. Çünki orada kimsə söz danışa bilmir. Hətta gözünü qaldırıb baxa bilmir. Allah bax demədi, demədiksə. Başını qaldır demədiksə, başını qaldırıb baxa bilmir. O qədər söz sahibi deyillər. Bəli, dəyərli insanlar. Möminlər əsla qəlblərinə sıxmasınlar. Çünki El-Qahhar Allahdır. O intiqam alacaqdır. O sənin intiqamını alacaqdır. Ona görə də e məmin narahat olmamalı, olmamalıdır. Yusuf surəsi 110-cu ayədə Allah Subhanahu taala demişkən: "Vələ yuraddu bəsu bəsnə anil qəumil mücrimin." bizim təzamımız günahkarlardan yan keçməz. Bəli, deməli yan keçməyəcək. O səndən intiqam alacaq. Baxmayaraq ki, Araf surəsində e, Firaunun dediyi kimi: "Qal lanu qatilu abna'ahum wa nastahi nisa'ahum wa inna fawqahum qahirun." Firaun deyirdi ki, biz bunların kişilərini öldürüb qadınlarını əsvmizə e, sağ saxlayıb özümüz üçün götürərik. Biz bunların üzərində söz sahibiik. Bəli, Əl-A'raf surəsi 127-də bu keçir. Amma Allah Subhanahu taala deyəcək, söz sahibi bizik. Elə ona görə də Allah Subhanahu taala Qurani-Kərimdə Ad-Duhā surəsində deyir ki: "Fə ammə l-yatīma falā taqhar. Və ammə s-sā'ila falā tanhar." Yetimi alçaltma. Ya yetimin qəlbinə dəymə. Yo sənə ehtiyacı olanı alçaltma. Baxın Allah Subhanahu taala burada 2 fərqli zəifliyi nəzərə alır. 1 çaresizlik. Yetim kimdir? Çarəsiz. Yoxdur atası. Onun çörəyini gətirəni yoxdur. O da çox az yaşlıdır heç bir gücü yoxdur. Pul qazanma qabiliyyəti yox, işləmə qabiliyyəti yox, belə bir yetənəyi yoxdur. Və Allah Subhanahu taala deyir: Yetimin başını tumar çək. Yetimin qəlbinə dəymə. Yəni ola bilər ona bir şey verə bilmirsən, amma onu sevə-sevə, başına tumar çəkərək ən azı səndən qayğı görsün. Səail diləncə deyil sail ehtiyacı olandır. Bir ehtiyacı olan sənin qapına gəlsə, yenə deyirəm bu qapıları gəzən dilənçilərə aid deyil. Ehtiyacı olan, yəni qururlu, şərəfli insandır. Insandır da nəticə enində sonunda bir problemi çıxır, ehtiyacı ola bilər, qapına gəldisə bacardığını onun üçün et. Hamısını edə bilməsən belə, özünə görə, öz çapında ona yardım et ən az bir şey olsa belə ona ver ki, sən ona qarşı sayğılısan görsün. Baxın, ehtiyacı olan və bir də çaresiz. Gör bizim Rəbbimiz nə qədər güdrətli, nə qədər mərhəmətlidir ki, bütün mülkün sahibi olmasına baxmayaraq bizə insanlıq dərsi verir ki, zəyif insanlara güc göstərmə. Birdən sən yetiminin qəlbinə dəysənsə Birdən sənə ehtiyacı olanı alçaldaraq yardım edərsənsə bilginə ki, El-Qahhar Allahdır. Allah bir gün səndən onun öcünü, hesabını alar. Bəli dəyərlimisiz müsəlmanlar. Allah Subhanahu taalanın El-Qahhar adını hər gün sayanda biz inanırıq ki, siz onu əzbərləmisiz və ya hələ ki sırayla əzbərləyirsiniz. Əsla, əsla bununla yan keçməyin. Əsla buna bir dərstir deyib qulaq asıb üstündən keçməyin. Eşitdiyiniz adları əzbərləyin. Hər gün ən azı bir dəfə Allah Subhanahu Taala'nın bu adlarını sayın. Çünki Rasulullah sallallahu alayhi və sallam kim Allah'ın əsma-üs-sifatını sayarsa, o, cənnət ehlidir demişdir saymaq dedikdə, yəni anlayaraq, sözün mənasını bilərək. Sən hər gün deyəndə ki, el qahhar, yəni müzəffər Allah, mənim Rəbbim müzəffərdir. Mənim Rəbbim qalıb gələndir. Dedikdə, sənin qəlbin rahatlayacaq. Sən sənə qarşı olunan zülümlərə qarşı rahatlayacaqsan. O sənə boş gələcək. Çünki intiqam yaxında alacaqsan. O səni rahatladır. Vəs-salamun aleykum və rəhmetullah və bərəkətu.